Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Qarabağda gedən müharibədə və Ermənistan-Azərbaycan sərhədində baş verən gərginlik zamanı hərbi əsirlərin və itkin düşənlərin yaxınları Ermənistan hökumət binası qarşısında etiraz aksiyasına başlayıblar. Milli Aspublika Azər İstinadən xəbər verir ki, bu barədə yerli xəbər portalları hadisə yerindən məlumat yayıb. Ali Simonyan bizim qarşımıza çıxsın və əsir düşmüş, itkin düşmüş uşaqlarımız haqqında dediklərini izah etsin. Qarşımıza çıxmasa pis olacaq. Simonyan gəlməyə borcludur. Buradan çıxıb cavab verin. Onun bu sözləri bu deməkdir ki, onun üçün hərbi əsir yoxdur. Qoy bura toplaşan bütün valideynlərə cavab versin. Aksiya iştirakçıları tələb ediblər. Bundan əvvəl sosial şəbəkələrdə parlament sədri video yayılıb. Yayınlanan fragmentdə Simonyan deyir ki, onun üçün heç bir hərbi əsir yoxdur. Simonyan hərbi əsirləri fərarı adlandırır.